Xoş gördük hörmətli tamaşaçılar. Həmişə olduğu kimi qanunla biz verilişi yenə də efirdədir. Yenə də məqsədimiz sizə aydın olmayan, həlli sizə görə mürəkkəb olan, amma hüquqşünaslara görə heç də mürəkkəb olmayan məsələlər barədə danışmaqdır. Hər dəfə olduğu kimi bugün də iki qonaq bu hüquqi söhbətlərdə mənə yardımcı olacaq. Sizin suallarınıza onlardan ətraflı cavab alacaq. Beləliklə, Ənnağı Məmmətli və Ərşad Sərdarov qonağımızdır. Xoş gəlmişsiniz. Hər dəfə olduğu kimi bu dəfə də elə bir mövzu qoymuşuq ki, bu mövzu insanların, cəmiyyətdə olan insanların böyük əksəriyyətinin qarşısına çıxan və həlli yolunu bəzən tapdıqları, bəzən tapmadıqları məsələlərdir. Bu, ərlə arvadın birgə nigahı pozulduqdan sonra onların əmlak bölgüsüdür. Bugünkü mövzumuz ər-arvadın birgə nigahdan əldə etdikləri əmlak bölgüsü barəsində olacaq. Nəsə ilk olaraq sözünüz var mı? Ötən dəfə ki, bizim verilişimizdən sonra çox sayılı yəni, tamaşaçılar zəng vurdular, sosial şəbəkə vasitəsilə suallar ünvanladılar. Eyni zamanda iş yerimizə gələrək bizdən dəyək bir sıra məsləhətlər aldılar. Bu, onu göstərir ki, veriliş həqiqətən də öz axarına düşübdür. Artıq çox sayılı tamaşaçılar sizin bu təşkil etdiyiniz bu verilişdən istifadə edərək özləri üçün dəyək ki, öz problemlərinin həllində hüququn baxımından informasiya alaraq öz məsələlərin həllində istifadə edirlər bu dəyək. Şəhs müəllim. Axşamınız xeyir olsun. Tamaşaçılarımıza salamlayıram. Yəni, Əlnağı müəllim düzgün vuruladı. Yəni, artıq yəni, bu maarifləndirmə istiqamətində bu az müddətdə geçsə də bu verilişimiz yəni, müraciətlər olunur və biz də əlimizdən gələn köməkliyi yəni, onları məsləhətlə bağlı və yaxud hansısa bir hüquqi yardım olmalı köməyimiz dəyirsə, biz onlara yenə də kömək edirik və bugündən belə kömək eləməyə hazırıq. Və mən hətta rastıma çıxdı qanunla biz Facebook səhifəsində sizin bir neçə suallara cavablarınız da var idi ki, orada vətəndaşlar hüquqi sual verdi, problemlərini danışı və siz hər iki hüquqşünaslar o suallara cavab verirsiniz. Təşəkkür edirəm buna görə və sizin hər birinizin, yəni bütün hüquqşünasların və vəkillərin hər günü bir məhkəmə prosesi, hər günü bir tarixdir, bir hekayədir. Yəni, o real həyatdan götürülən hekayələrdir ki, sizin də bugün iki hadisəniz canlanacaq, Ənnağı müəllim və Ərşad müəllim sizin. Ənnağı müəllim, birinci sizin hadisədən danışaq. Öncə sujetə baxaq, nə oldu, necə oldu və qalibiyyət necə oldu? Siz qələbiyə necə çatdınız? Axı, orada haradasa qələbiyə çatmaq yönəmi biraz çətin idi. Baxaq, sonra müzakirəmizə davam edərik. Rüstəmlə Şəhla uzun müddət evli olsalar da, özlərini xoşbəxt hiss etmirdilər. Buna görə də Rüstəm artıq Şəhladan boşanmaq istəyir. Lakin ailə qurduqlarından sonra aldıqları iki otaqlı mənzili Şəhla ilə bölmək istəmədiyindən başqa yola əl atır. Rusiyada yaşayan bacısına zəng edərək onunla məsləhətləşir. Bacısı Təranə Rüstəmə deyir, mənim torpaq sahəm var. Evinizi satın, o torpaqda ev tikməyə başlayın. Arvadını da əmin et ki, mən Rusiyadan gəlib evi sizin adınıza keçirəcəyim. Rüstəm Şəhlanı razı salır. Asan xidmətə gedirlər və evi satmaq istədiklərini bildirirlər və satırlar. Təranənin adını olan torpaq sayəsində ev tikməyə başlayırlar. İşlər yekunlaşanda isə Rüstəm Şəhlaya boşanmaq istədiyini və tikilən evdən ona heç nə çatmayacağını bildirir. Şəhla çətin vəziyyətə düşdüyünü dərk edir. Başa düşür ki, boşanacaqları təqdirdə iddia edə biləcək mülk artıq yoxdur. Çıxış yolu kimi vəkilə üz tutmağı düşünür. Sujetə baxdıq və bilirik ki, bu dəqiqə insanların böyük əksəriyyəti ailə qurduqdan sonra nigah pozularkən ilk düşündükləri və ilk düşdükləri vəziyyət onlar arasında olan birgə nigah dövründə və yaxud nigahdan öncə kiminsə tərəfindən bağışlanacaq bu əmlakı necə bölmək haqqındadır. Siz, Ənnağı müəllim, bu hadisənin birbaşa içərisindəydiniz. Bilirdiniz ki, nə baş verdi. Amma Ərşad müəllim, siz kənardan baxdınız. Nəticəni göstərmədik. Sizcə, orada vəziyyət hansı durumdaydı və siz o vəziyyətdə bir vəkil kimi, yəni xanım sizə müraciət etmiş olsaydı, necə edərdiniz? Ya orada əgər xanım bizə müraciət edəsəydi, biz orada, belə deyək də, bildiyiniz kimi ki, yəni, tərəflərin məhkəmədə sübut etmə, yəni mülki məcəllədə, yəni Azərbaycan Respublikası mülki məcəlləsi 77-ci və 14-cü maddə var ki, yalnız belə tərəflərin sübut etmə sənədləri təqdim etməlidir ki, məhkəmə o sənədlərə qiymət versin.
Ona görə də burada Əlnağı müəllim də düzgün tərəfində iş aparıb biz bildiyimizə görə. Yəni orada deməli şahidlərin dirilməsində böyük rol var və orada onların ilkin olduqları bir gənigah dövründə qazandıqları, aldıqları əmlak var idi. Həmin əmlakın satışından əldə olunan vəsait hesabına həmin mənzili tikiblər. Yəni təmir eləyiblər. Orada da yəni bildiyiniz kimi ki, mülkü ailə məcəlləsi ilə və mülkü məcəllə ilə nizamlanır bu məsələ. Orada da ailə məcəlləsində də müxalifət maddəsində birbaşa qeyd olunur ki, yəni əldə olunan mənzilə və yaxud tikintiyə vəsait qoyulubsa, hər iki tərəfdə nikah tikilibsə, deməli qadın orada həmin o tikintiyə xərclənilən pul sübuta yetirilsə, həmin məbləği yəni tələb edə bilər. Mən bu məqamdan bir sual yarandı. Nağ müəllim sizə də belə ünvanım. Həmin orada o qadın iki otaqlı evi satmışdı. Olmazmıdı ki, o iki otağı satdıqları məbləği yarı böləydilər 50-50-yə? Bunu etmək mümkün deyildimi? Qanunvericilik burada nə deyir? Qanunvericilik burada o şəkildə bu məsələləri müəyyən edir ki, birgə nikah dövründə əldə olmuş əmlak birgə nikah dövründə satılmışdı. Satıldıqdan sonra həmin vəsait hesabına bu ev tikilmişdi. Tikilən evdə də artıq deyək ki, o artıq evin satılması ilə tikilən demək evin arasında qiymət fərqi yaranmışdı. Belə ki, bunlar artıq gedib sıfırdan demək torpaq sahəsini alıblar. Torpaq sahəsi əslində düzdür. Oğlanın bacısına məxsus olan torpaq sahəsi olubdu. Demək sıfırdan tikinti materialı alıblar. Demək gedib bu tikintini aparan şəxslərlə danışıb razılığa gəlib həmin tikintini başa çatdırmışlar. Həmin vəsaitdən demək olar ki, daha az vəsait xərcləməklə bu mənzili tikib başa çatdırmışlar. Xanım əslində o əldə olunan yəni vəsait ki, var ki biz deyirik ki, tikintiyə xərcləyiblər və onun biz məhkəmədə iddia qaldırarkən də qeyd elədik ki, birgə nikah dövründə əldə olmuş əmlakın satışından əldə olmuş vəsait idi ki, həmin vəsaiti biz bu torpaq sahəsində olan evin tikintisinə xərcləmişik. Və əmtəkşünaslıq ekspertizasının keçirilməsi ilə bağlı biz məhkəmədə vəsadət verdik. Tikinti əmtəkşünaslıq ekspertizasının keçirilməsi ilə bağlı və məhkəmə bizim vəsaitimizi təmin etdi və ekspertiza müəyyən elədi ki, demək evə evin tikintisinə bu qədər vəsait xərclənilibdi. O halda da yəni cavabdeh, yəni xanımın həyat yoldaşı həmin vəsaiti xanıma ödədi və xanım da bununla da demək tərəflər arasında barışıq sazişi bağlanıldı və məhkəmə barışıq sazişini təsdiq edərək işi icraata xitam verdi. Mən bir başqa bir məqamda Əşad müəllim sizə üstüm. Burada artıq məlum olur, yəni Nağım müəllim araşdırma zamanı məlum olur ki, əslində hətta onu oğlan özü də etiraf edir ki, mən boşanmaq məqsədində idim. İnsan boşanmaq məqsədinə düşür və o evi satdırır ki, əmlakı qadınla bölmək məcburiyyətində qalmasın. Burada hər hansı bir tərkib yaranmırmı ki, kimsə artıq aldatmış hesab olunmurmu? Orada aldatmış hesab olunma məsələsi bundan ibarətdir ki, yəni xanıma indi bizdə də yəni həm proses olub, indi süjet gedəcə biləcəyik. Yəni orada belə bir məsələ var ki, əgər qadına bildirməyibsə bu məsələni aldatsa da, yəni burada mülkü mübahisədir. Yəni aldadıbsa da əldə edibsə, sabah bunu qadın bilirsə və onunla bağlı iddia müddət söhbəti var da, orada yəni burada müddət keçməmiş. Sadəcə olaraq boşanma söhbəti olmuşdu və boşanmanın yox, boşanmanın xeyr, yəni boşanmanın ona aidiyyəti yox. Yəni boşanma olmaya da əgər mülklə alı mübahisə varsa, yəni onda da boşanma olmasa da, yəni iddia qaldırıla bilər. Əgər öz tərəflər öz aralarında razılıq yoxsa, notarik qaydada öz saziş bağlayıb öz aralarında mülklərini bölə bilmir, bölməyə imkan varsa və razılığa gəlirlərsə bölünür. Əgər razılığa gəlmirsə artıq burada o məhkəmə mübahisəsi yaranır. Hətta boşanma olmadıqda belə. Olmadıqda da məhkəmə qaldırılır. Burada əslində belə olmuş da. Mən təmsil etdiyim şəxsin həyat yoldaşı bu evi satandan sonra demək məqsədi bundan olmuşdu ki, ev tiksinlər və gələcəkdə həmin demək o evi də ki, qadınla bölüşməsin. Əsas onun niyyəti başqa olmuşdu. Mən onu deyirəm ki, niyyət tamamilə başqa. Niyyət başqa olmuşdu, amma xanım da bunu vaxtında bilib, yəni mənə müraciət elədi və biz də o sübutlarımızı topladıq ki, məhz həmin cavabdehin bacısının adına olan torpaq sahəsində tikilmiş ev birgə nikah dövründə əldə olunmuş əmlakın satışından əldə olunmuş vəsait hesabına tikilmişdi. Və məhkəmə də bizim sübutlarımızı diqqətə alaraq şahid ifadələrdə şahid ifadələri biz demək həmi
tikinti zamanı orada tikintide işlemiş şəxslər. Fəhlələr, ustalar. Fəhlələr, ustalar. Eyni zamanda həmin tikinti materiallarını aldığımız, yəni şəxslər məhkəməyə biz dəvət elədi. Qonşuluqda yaşayan şəxslər təsdiq edəndə ki, həqiqətən də tikintiyə bu şəxslər başlayıblar. Eyni zamanda ailəyə yaxın olan insanlar var idi ki, yəni neytraldir bu məsələlərdə. Onları biz dəvət elədik məhkəməyə. Onları təsdiq edədilər ki, bəli, bunların birgə nigah dövründə olan mənzili satılandan sonra həmin vəsait hesabı bu mənzil tikilmişdir. Amma orada heç bir, yəni qadını aldatdığına görə heç bir tərkib yaranmadı. Yox, heç bir yarana bilərdimi? Qanunvericiliklə olsa, yoxsa yəni xanım o necə deyə, loru diləndə axıra qədər getsəydi yaranırdı mı ki, sən məqsədli şəkildə mənə evi satdırıb bacının adına olan torpaq sahəsində ev tikdirirsən və o evdən də mənə əmlak bölgüsü etməmək üçün gətirib çıxarırsan. Bu niyyəti idi, arzusuydu və bu arzu niyyətə görə hardasa çatırdı. Çatırdı, amma belə deyək də, bu, biz deyə bilərik ki, bunun əməlində cinayət tərkibi var idi, bunu demək belə çətin olar. Belə ki, o mənzilin alqı-satqısı notarial qaydada keçirilmişdi, qadına məlum idi ki, bu mənzil satılır. Asan xidmətdə keçirilmişdi. Razılığı olmuşdu. Razılığı olmuşdu, ona görə də bunu demək çətin olar. Orada cinayət məsuliyyətindən söhbət gedə bilməz ona görə ki, burada mülkü mübahisə idi ərin arvadına. Sadəcə orada gələcəkdə əgər o qətnamə qüvvəyə minib, o qətnamə icra olunması ilə bağlı icra şöbəsinə geçsəydi, icra tərəfindən əgər o məbləğ belə deyək, bölünüb, buna olan kompensasiya, pul vəsaiti ödənilməsəydi, onda Azərbaycan Respublikasının 306-cı maddə, cinayət məcəlləsinin 306-cı maddəsi var. Yəni, orada onu cinayət məsuliyyətini cəlb edə bilər. Məhkəmə qətnaməsini qərarlı olaraq icra etməməyə görə. Həm məhkəmə qərarına tabi olmamaq. Bəli, bəli, o gələcəkdir. Mən nəyə görə bu hissəni dönə-dönə deyirəm? Çünki mən bilirəm ki, bizə baxan tamaşaçıların bəlkə də bir neçə, bəlkə də çox insanların yaralı yeridir. Bəlkə də doğrudan da belə bir hadisə başına gəlib. Çünki mənə gələn sualların böyük əksəriyyəti tikilmiş evlərdən gedir. Yəni, haradasa bina evlərində yox, torpaq sahəsində alınıb tikilən evlərdə yaranan problemlərdən gedir. Ona görə mən deyirəm, əgər orada mümkündürsə, elə bir tərkib yaranırsa, biz bunu açıqlayaq və bilsinlər ki, bir balaca, biz insanlar yarananda deyəsən, qorxu ilə yaranmışıq. Bizim içimizdə bir qorxu xofu olsun ki... Əgər həqiqətən də müəyyən olunsaydı ki, ər əmlakı mənimsəyibdir və yaxud da əmlakın satışından əldə olunmuş vəsaiti mənimsəyibdir. Onda biz deyə bilərdik, bəli, bunun əməlində cinayət tərkibi var. Və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-ci maddəsi məhz bu şəkildə olan əmələ verilən münasibətdir ki, Cinayət Məcəlləsinin 178-ci maddəsi, yəni dələduzluq cinayətinin tərkibi yarana bilərdi. Yəni, bu iki öz niyyətini başa çatdıra bilmədi. Yəni, məqsədini sonlandıra bilmədi. Amma siz onun məqsədini, o kişinin məqsədini alt-üst etdiniz. Xanımı iki körpəsi ilə küçədə qoymadınız. Siz getdiniz və ona düşən əmlakın ona haqq etdiyi payı alıb verdiniz. Gəlin nəticəyə baxaq, sonra daha ətraflı danışaraq. Buyurun, nəticəyə baxaq. Vəkil isə işi öz öhdəsinə götürür. Şahid ifadələrindən evin satılma tarixi ilə yeni evin tikilmə tarixlərinin üst-üstə düşməsindən bəhrələnərək sübutlar toplayır. Beləliklə, məhkəmə baş tutur. Məhkəmə bütün sənədləri gözdən keçirir və Şəhlanın iddiasının haqlı olduğunu sübut edərək, yeni tikən evdə Şəhlanın da payının olduğunu qərara alır. Bax beləcə, nəticəyə baxdıq və doğrudan da sevindirici haldır ki, bizim hüquqşünaslarımız, bizim vəkillərimiz onlara üz tutmuş, ümidlə yanaşan insanlara haradasa o ümid işığını yandıra bildi. Yəni, o qadın, o xanım doğrudan da iki uşaq ilə küçədə qalmaq təhlükəsi var idi. Əgər hüquqlarını bilməsəydi, əgər siz ona düzgün istiqamət verməsəydiniz. Siz ona düzgün istiqamət verdiniz, o nəticədə qalib gəldi və öz payını, umduğu payı aldı. O kişinin də etdikləri nə idisə, özünə qaldı. Amma Ərşadda elə bir hadisə var ki, o tamamilə oturub bir insanın bir neçə il üzərində o zərgər dəqiqliyindən işləməsi idi. Fakt, bu insan bir neçə il bunun üzərində işlədi. Ona da baxacaq verilişimizin üçüncü hissəsində. Amma verilişimizin ikinci hissəsində ərlə arvad arasında birgə nigah dövrü və yaxud da, bayaqları Mərşad müəllim də dedi, və yaxud da birgə nigah pozulmur, yəni nigah
öz yerində qalır, amma ər və arvadın özünün əmlak bölmək hüququ var. Bəli. Hansı halda bu hüquq yaranır, hansı halda ərlə arvad rəsmi nikahdan boşandıqdan sonraki hüququ yaranır? Bütün bunlar barəsində biz verilişimizin ikinci hissəsində sual-cavab bölümü olacaq və orada tamaşaçılarımız bizim qanunla biz Facebook-da səhifəsində daxil olub suallar veriblər ki, mən o sualları sizə ünvanlayacağım. İndi isə reklamlara ayrılaq. Reklamlardan sonra söz verdiyim kimi mütləq ünvanladığınız sualları hüquqşünaslarımızın nəzərinə çatdıracağım. Reklamlardan qayıtdıq və sizə söz verdiyim kimi sizin qanunla biz Facebook sayfasına daxil olub verdiyiniz, ünvanladığınız sualları və bizim özümüzün sizi maraqlandıracaq və sizin o sualların ki qarşısında aciz qala biləcəksiniz, o sualları hüquqşünaslarımıza ünvanlayacaq ki, hüquqşünaslarımız sizə açıq aydın sizin başa düşəcəyiniz formada cavablar versin ki, siz bu cavablardan faydalanıb öz hüquqlarınızı biləsiniz. Mən vaxtı çox itirmədən suala keçmək istəyirəm. Birinci sualı Aynur Səmədova verib. Bacımın yoldaşı bacımla nikahda ola-ola başqası ilə ayrə qurur. İki uşağı var, bacımdan isə bir uşağı var. Deməli, bu nikahda ola-ola başqası ilə ayrə qurur, ondan iki uşağı var, bu bacısında da bir uşağı var. Alimet vermək istəmir, alimet vermək istəməyəndə ona qarşı həbs qəti imkan tədbiri seçmək istəyirlər. Bu halda o, nənəsinin ona bağışladığı evi satıb, o puldan 6 sot torpaq alıb bacıma verir ki, sən alimətdən imtina et. Bacım alimətdən imtina edir. İndi həmin torpaq sahəsində bacım özünə ev tikmək istəyir, amma boşanma olmayıb. Əgər bacım orada ev tiksə, sabah boşanma olarsa, orada kişinin əmlak haqqı var yoxsa yox? Ailə Məcəlləsinin 32-ci maddəsinin tələbinə görə nikah müddətində ərlə arvadın əldə etdiyi əmlak onların birgə mülkiyyəti sayılır. Bu halda ki, bunlar nikahdadırlar və nikah dövründə xanım özü demək ki, ərinin verdiyi torpaq sahəsində ev tikirsə və gələcəkdə ərinin bura iddiasının olub-olmamasını soruşur. Bəli. Və biz də bilirik ki, xanım bu məsələ biraz deyək ki, bu bir mənalı desə ki, bu tələb edə bilməz, bu biraz inandırıcı olmaz. Qanunvericinin yəni biz tələbini xatırlatdıq və diqqətinə çatdırdıq ki, qanunvericiyə görə birgə nikah dövründə əldə olunan əmlak birgə sayılır. Ona görə də hesab edirəm ki, o nikahın pozulması ilə bağlı iddia qaldırmalı və nikahın pozulması barədə məhkəmə qətnaməsi qüvvəyə minəndən sonra torpaq sahəsində ev tikməlidir. Bəli, qanunverici müəyyən edir ki, birgə nikah dövründə olan şəxslər demək faktiki ayrı yaşayırlarsa, nikahları formal xarakter daşıyırsa və birgə vəsait hesabına deyil, hərəsi öz vəsait hesabına əmlak əldə edirlərsə, bu halda həmin əmlak birgə nikah dövründə əldə olunmuş əmlak kimi sayılmaya bilər. Yəni bu artıq mübahisə yaransa, buna qiymət vermək artıq məhkəmənin ötəsinə düşür, buna məhkəmə qiymət verəcəkdir. Yəni mübahisəli məqamlar belə başa düşürəm ki, mübahisə məqamlar var belə orada. Yəni belə deyib yanlış da informasiya vermiş ola bilər. Yəni orada baxın, üzr istəyirəm. Orada incəliklər var. Yəni alimentlə bağlı imtina edir. Bəli. İmtina edir əvəzində bu torpaq çox güman ki, müqavilə ilə olur da. Yəni müqavilə bağlanır, əvəzində bu torpaq alır. 6 sot. Yəni idi orada o torpaq bağışlama müqaviləsi ilə verilir buna. O barədə heç nə yazılmır. Yəni burada incəliklər var. Yəni orada o əgər əldə edirsə həmin torpağı və o torpağın üstündə sabahları bir belə deyə bir fərdi qayda bir ev tikirsə, təmir edirsə və onun həyat yoldaşı, hansı ki bugünkü gündə buna rəsmi nikahdadır, əlbəttə əldağa mənim dedi ki, oradan pay istəyə bilər. Amma orada məhkəmə mübahisələri də var. Nəyə görə var? Çünki orada həmən sübut edici faktlar odur ki, rəsmi burada nikahda da olsa artıq onun başqa ailəsi var və orada şahidlər var, onlar yəni sabahları aşkar olunmalıdır. Yenə də məhkəmə mübahisəsi yarananda onlar dindirilməlidir hamısı ki. Əgər o nikahı ləv olunandan sonra orada başqası ilə də bugünkü gündə yaşadığı üçün faktiki hal nədir ki, bunlar artıq yəni nikahları belə deyək də formaldır. Formaldır. Yəni ona görə də o sübuta yetirsə ki, həqiqətən bütün belə deyək vəsaitlər hamısı xanım tərəfindən qoyulub, tikilir. O artıq məhkəmə mübahisəsində. Yəni məsləhət odur ki, bu nikahın pozulması var idi, məhkəmədə iddia qaldırsın. Nikah pozulsun məhkəmə qaydasında, ondan sonra özü gedib belə diksin, rahat olsun. Ən doğal haqqını istəsin də. Və ya üzr istəyirəm, və yaxud isə indiki faktiki həyat yoldaşı sayılır da bu rəsmi. Bəli. Həyat yoldaşı əgər bu verirsə buna torpağı, gəlsin bir dənə rəsmi bir dənə
ərizə versin ki, gələcəkdə filan tikilməsi ilə bağlı, gələcəkdə filan kəsə qarşı heç bir iddia tələbim olmayacaq. Onun sonra müqavilə bağlasın. Bəli, yəni rəsmi aralandır. O nikah müqaviləsi adlanır. Onun barəsində daha ətraflı danışacağıq. Bu gün o müqavilə barəsində də mütləq danışacağıq ki, nikah müqaviləsi nədir və o bizə nəyi verir, nəyi alır, onlar barədə danışaq. Demək, Elvin adlı tamaşaçımız yazır ki, mən 2 ildir evlənmişəm, bir uşağımız var. Evlənməmişdən əvvəl ev tikmişəm. Lakin ev sənədsizdir. İndi yoldaşım məndən boşanır. Qız öz evində qeydiyyatdadır, mən də ata evində qeydiyyatdayım. Bu yoldaşımın boşanma haqqında ikinci müraciətidir. Bu qadına pay düşürmü? Yəni, sualdan göründüyü kimi bu tikili öz başına tikilidir. Hə, özü deyir ki, sənədsiz. Bu evin hüquq rejimi müəyyən olunmayıbdır. Dövlət reyestrində qeydiyyatdan keçməyibdir. Qadın heç bir halda demək, həmin pay tələb edə bilməz. Qadın əgər həmin mənzildə deməli, fərdi yaşayış sahəsində yaşayırsa, yaşaya bilər, əri ilə bərabər. Amma buradan payın müəyyən olması ilə bağlı heç bir tələblə çıxış edə bilməz. Qadın çıxış edə bilməz. Bəli, və yaxud da əks halda kişi çıxış edə bilməz. Kişi də çıxış edə bilməz. Sadəcə onlar həmin evdə bərabər şəkildə yaşaya bilərlər. Və yaxud da ki, əmlakı hüquq rejim müəyyən olunmalıdır. Dövlət reyestrində qeydiyyatdan keçirəndən sonra tərəflər öz paylarını müəyyən edə bilərlər. Ülker Quliyeva yazır. Mənim yoldaşımın evi atam mənə pay alıb. Ev mənim adımadır, amma yoldaşım bu evdə qeydiyyatda deyil. Yoldaşımla qanunu ayrılmamışıq, amma 2 ildir ayrı yaşayırıq. Mən qanunu yoldaşımdan ayrılsam, bu evdən ona pay düşür ya yox? Onu bildirim ki, deməli, həmən burada xanım sual verib, yəni onun həyat yoldaşıdır da bugünkü gündə. Bəli, bəli, həyat yoldaşıdır, amma yoldaşım bu evdə qeydiyyatda deyil, yoldaşımla qanunu ayrılmamışıq. Ailə qanunu deyil. Amma 2 ildir ayrı yaşayırıq. Yəni, ayrı yaşasalar da və yaxud nikahları pozulsa da orada fərq etməz. Yəni, ailə qanunvericiliyi ilə onu bildirmək istəyirəm ki, həmən deməli, həyat yoldaşı xanımdan pay istəyə bilməz. Çünki ailə qanunvericiliyi birbaşa göstərilir ki, nikahdan əvvəl və ya nikahdan sonra vəsiyyət üzrə və yaxud bağışlama üzrə mülkiyyət ər və yaxud arvadın adınadırsa, rəsmiləşdirilibsə, həmən deməli, mülkiyyətdən hər biri pay istəyə bilməz. Fərqi yoxdur, ər və yaxud arvad deməli, həmən pay istəyə bilməz. Deməli, ərə və yaxud arvada valideynləri evi bağışlayıbsa, valideynləri bağışlayıbsa artıq, və yaxud başqa bir adam bağışlayıbsa, nikahdan əvvəl və yaxud hansısa bir mənzil alıq-satqı eləyibsə, nikahdan əvvəl alıq-satqı eləyibsə, həmən paydan həyat yoldaşı heç bir pay istəyə bilməz. Ər, arvad fərqi yoxdur. Və yaxud nikahdan sonra bağışlanma müqaviləsi ilə və vəsiyyətnamə ilə əldə edilibsə, həmən paydan da ər, arvad fərqi yoxdur, heç biri pay istəyə bilməz. Olan hər birin öz əmlakı hesabı olur. Hə, o da açıqlama belə verək ki, nikahdan öncə alqı-satqı yolu ilə hər hansı bir ev alıbsa, bundan da ər və yaxud arvad pay olma bilməz. Xeyr. Digər halda nikahdan sonra, yəni birgə nikah dövründə ərə və yaxud arvada ev bağışlanılıb və yaxud vəsiyyət olunubsa, bu halda da ər və yaxud arvad oradan pay olma bilməz. Məsələn, ev mənə bağışlanılıbsa, mənim yoldaşım məndən artıq o evə görə pay istəyə bilməz. İstisna halı deyil. Yəni, belə hallar da olur ki, yəni, nikahdan əvvəl ərin və yaxud arvadın evi olur. Nikah dövründə həmin əmlakın dəyəri artırılır. Yəni, ev əsaslı təmir olunur, əsaslı şəkildə yenidən qurulur. O halda o bilgə nikah kimi qəbul oluna bilər. Onun o təmir hissəsi əlaqədərdə, yəni sübuta yetirici, o da məhkəmə qayıdır. Əgər razılıq olmasa, onda məhkəmə qayıdır. Olsa... Çünki əgər ev özü varsa, onun içərisində, tutaq ki, ev 100 minlik evdir, onun içərisində 10 minlik təmir işi görülübsə, artıq əsaslı. 100 əsaslı. Yəni, mən dedim, əsaslı təmir işləri aparılırsa, yenidən qurma işləri görülübsə. Digər bir sual. Mənim bacım 2000-ci ildə ailə qurub və 2007-ci ildə ailəsi dağıldı. Nigahı yoxdur. İki övladı var, uşaqlar atasının evinə qeydiyyatdadır. Bilmək istəyirəm, uşaqlarla evdən pay düşür, yoxsa yox. Qeyd edim ki, 5 ildir aliment ödəmir. Biz qeyd elədik bayaqdan. Bizim yəni mövzu, bugünkü verilişin mövzu birgə nikah dövründə arvadın əldə etdiyi əmlak onların birgə mülkiyyəti sayılır. Yəni, göründüyü kimi bu əl və arvad arasında onun əmlakdan söhbət gedir. Övladların, yəni valideynlərdən hər hansı birinin adına qeydə alınmış əmlakda payları yoxdur. Aha. Sadəcə, həmin övladların həmin əmlakdan istifadə etmə hüquqları var. Əgər bu halda ki, konkret sualdan da tam aydın olmur,
bunların nigahları pozulubsa, eğer pozulandan sonra da uşaqların kimin yanında kalması... Burada deyir ki, mən bu dəqiqə sizə daha açıqlığıyla deyim, deyir ki, nigahları yoxdur. Hə, nigahları yoxdur. 2000-ci ildə ailə qurub, 2007-ci ildə ailəsi dağıldı və nigah yoxdur. İndi mən niye sual bu cür gəlib, bilmirəm. Rəsmi nigahları olmayıb da bunların əvvəldən belə çıxır. Artıq o yazılmayıb da onu dəqiq deyir deyilmirəm. Ki, uşaqlar valideynlərinin yanında qalır. Yəni məhkəmə müəyyən edibsə ki, uşaqlar atanın yanında qalmalıdır. O halda demək atanın mənzilindən uşaqlar istifadə etməlidir. Yox, əgər məhkəmə qətnaməsi ilə müəyyən olunub ki, uşaqlar ananın yanında qalmalıdır. Bu halda ki, uşaqlar atanın yaşadığı mənzillər də otuda alınıblarsa, yalnız oradan yaşayıb istifadə edə bilərlər. Heç bir pay ilə bağlı iddia ilə sürüb, tələblə çıxıb. Amma yaşamaq hüquqları? Var. Yaşamaq hüquqları yaranır orada. Yaşamaq hüquqları deyəndə onlar çox yetkinlik yaşına çatmamış övladlarda. Aliment tələbi, aliment ödəməyibsə də, indi orada xanım sualı biraz tam ətraflı verməyib. Əgər yəni aliment ödəməyibsə, deməli bu artıq belə deyək də belə çıxır ki, qətnamə varsa, artıq bu ananın yanında qalıb övladlara. Əgər aliment ödəməyibsə, qadın orada bildirir ki, aliment 5 ildə ödəmir. 5 ildə ödəmir. Deməli, anadadırsa uşaqlar, baxmayaraq ki, atanın evində qeydiyyatdadırlar bugünkü gündə. Yəni onlar orada bugünkü gündə qeydiyyatdadırlarsa, onlar onda ancaq yaşamaq hüquqları olur. Bir başqa sual var, deyir, biz yoldaşımla nikahda olduğumuz dövrdə yoldaşım bankdan pul götürdü. Bizim rəsmi nikahımız pozuldu, o götürülən bankdan götürülmüş pulla mən ödəməliyəm, yoxsa orada mənim heç bir payım yoxdur. Çünki nikah pozulub, amma rəsmi nikahda olan dövrdə götürüblər. Deməli, Ailə Məcəlləsinin belə deyək 41-ci maddəsinlə nizamlanır həmən xanımın verdiyi sual. Deməli orada qeyd olunur ki, əgər ər və yaxud arvad hansısa biri kredit götürürsə və bunların həmən kredit belə deyək birgə nikah dövründə ailəyə xərclənirsə, həmən vəsait, kredit, deməli o həmin vaxtı verib əmlaklarını tələb edə bilərlər. Yəni, pul şəklində yönələ bilər qadının əmlakına. Yəni, əgər birgə nikah dövründə 10.000 manat pullar pul götürüblər, kredit götürüblər. İndi orada bilmək lazımdır, o kredit götürüləndə hansısa bir girov qoyulub ya yox. İpotekla yüklə edilmiş bir əmlak qoyulub. Onu bilmirəm, amma ev tikiblər. Həmin o pullan ev tikilib. Orada belə deyək də, burada kredit təşkilatı, kreditor özü iddia qaldırmalıdır ki, hansına qarşı iddia qaldırır. Xanım burada narahat olmasın, əgər ona qarşı iddia qaldırmış olsa, onda bu məsələlər ortaya çıxacaqdır. İlk növbədə, yəni həmin alda olunan kredit birgə nikah dövründə ailənin birgə ehtiyaclarına istifadə olunubsa, bunların da artıq həmin kredit qarşılığında ötəklər də bərabərdir, yəni hər ikisinin. Yəni hər ikisi istəsə, kreditorlar qadına da, kişiyə də müraciət edib. Orada istisna hallar var da, deyirsiniz ki, pul kredit götürülüb fərdi yaşayış evin tikintisi üçün. Yəni orada təminat var artıq. Belə çıxı, fərdi yaşayış üçün ev tikilib, götürülübsə, orada müqavilə bağlanılır və həmən evə yönələ bilər. Bəs xanımın o evdə payı var, indi əgər tutaq ki, öz adına kreditlə götürüb bu evi tikirlər. İndi qadınla kişi ayrılır, kredit kişinin adındadır. Ödüyür, həlbəttə qadınla, yəni birgə nikah dövründə orada ailə qanunvericiliyində də birbaşa göstərilir ki, yəni əgər qadın heç işləmirsə də, evdə oturursa da və yaxud, indi o çox vaxt qadını istinad da olunur bizə, yəni fərqi yoxdur, qanunvericilikdə birbaşa göstərilir. Qadın və yaxud ər. İşlədi, işləmədi. Evdə oturursa, uşağa baxırsa, evdə birgə təsərrüfat aparırlarsa, artıq onların birgə əmlakı sayılır o. Başqa bir sual, bu sonuncu sualdır. Deməli, birgə nikah dövründə iki mənzil almışıq, iki oğlumuz, birinin 15, digərinin 17 yaşları var. Məhkəməyə müraciət etsək, mənzillər necə bölünəcək? Hesab edirəm, birincisi, yenə də bu məsləhət görərdim ki, bunlar demək uşaqların bayağı, Xanım, sual verən xanımdır səhv edirəmsə? Yox, Anar Məmmədov. Anar Məmmədov. Birinci, müəyyən olunmalıdır, uşaqlar kimin yanında qalır? Yəni ki, məhkəmələr bu halda birgə nikah dövründə əmlakda payları müəyyən edərkən, uşaqların mənafeyi ilə nəzərə alırlar. Yəni, diqqətə layiq hal, məsələn, həmin haldır.
Eğer uşaqlar tutaq da öz aralarında uşaqlarla bağlı razığa gəliblərsə ki, biri ana ilə, biri digəri ata ilə qalacaq və yaxud da ki, hər ikisi ata ilə və yaxud ana ilə qala bilər. O halda demək əmlak bərabər bölünə bilər. Uşaqlar məhkəmə qətnaməsi ilə ananın və yaxud atanın himayəsindən verilsə, o halda uşaqların yəni qaldığı valideynin payı artıq ola bilər. Artıq ola bilər. Suallarımız bugünlük bu qədər. Mən hörmətli tamaşaçılar sizə üzümü tuturam, sizi maraqlandıran digər suallar, yəni tək ər-arvad arasında olan mübahisələr yox, digər hüquqi suallarınız varsa, qanunla biz Facebook səhifəsinə daxil olun, suallarınızı verin, biz sizin suallarınızı mütləq hüquqşünaslara ünvanlayacaq. İndi isə reklamlara ayrılır. Reklamlardan dərhal sonra Ərşad Sərdarovun özünün hadisəsinin necə baş verdi və nəticə nə ilə o nəticələndi, onu mütləq göstərəcək. Bizdən ayrılmayın. Reklamlardan qayıtdıq. Söz verdiyim kimi Ərşad Sərdarovun hadisəsi ilə bağlı sujetimizi təqdim edəcək. Amma həmin o sujet, o hadisə doğrudan da mənim özümü belə dəhşətə gətirmişdi. İnsan 6 il yoldaşına heç nə demədən kənarda evlənir və yoldaşını boşandığını xəbər vermir. Nəyə? Təki öz məqsədinə çatsın, əmlak bölgüsü olmasın. Ümumiyyətlə, belə bir sual verim. Ənağ mənim, sizə də elə Ərşad Məhəmmədə. Belə hadisələr çoxmu olur? Məsələn, məni təəccübləndirdi. Bu hadisə şəxsə məni təəccübləndirdi. Belə hallar olur, amma çox olmasa da olur belə hallar. Ara sıra olur ki, məhkəmə verir və yoldaşı barədə məlumatları da yetərli qədər təqdim eləmir və bir-iki dəfə məhkəmə çağırış göndərir həmin ünvana, vaxt da verir, 3 ay müddət də verir, sonra tərəf məhkəməyə gəlmədikdə məhkəmə qətnamə çıxarır nikahın pozulması barədə və ondan sonra iddiası, yəni əgər gedir yeni ailə qurur və sonradan hər hansı səbəbdənsə qadın bundan, yəni olur belə hallar ki, gec xəbər tutur. Çox qəribə bir hadisə idi. Bütün qəribələrdə səni tapır. Belə hallar olanda olur, amma bu axır vaxtlar bir dənə çox açıq desən bir icraatımda bir bölgü ilə bağlı, bir ümumi əmlakların bölgüsü ilə bağlı, depozitdə olan pulla bağlı, bölünməsi ilə bağlı çox bir, belə deyək, nikahın ləğvi oldu, alimentin tutulması oldu. Bildiyiniz kimi, mən çox vaxt həmişə yəni, qadın tərəfi müdafiə edirəm, kişi tərəfi az ola. Bu sizin humanistliyinizdir. Ona görə də onu bildirim ki, yəni, qadın müraciət elədi, verdi məhkəməyə, nikah ləğv olundu, aliment tutuldu. Özə, yəni, qarşı tərəf kişi, belə deyək, cavabda özü bildirdi ki, yəni, mən bu qədər aliment ödəməyə hazıram. Sonra məhkəmədən çıxandan sonra sivil qaydada mülklərin bölünməsinə bağlı sazişlər öz aranıza razılığa gəldi, sazişlərin bağlanması, əmlakların bölünməsi, depozitdə olan pul vəsaitlərin bölünməsi tam şəkildə mehribancasına razılığa gəldi, notara şəkildə bölündü, işə ilə xitam verdi, çıxdı, getdi. Amma burada heç də sivil qaydada anlaşaraq olmadı. Burada əlbəttə. Sujetə baxaq, sonra söhbətimizi davam elətdirəcək. Nazimlə Ayten 20 ildən artıqdır ki, evlidirlər. Ailə həyatından o qədər də razı olmayan Nazim boşanmaq qərarına gəlir. Lakin birgə nikah dövründə aldıqları mülkdən Aytenə pay düşməsin deyə bu addımı atmağa ehtiyat edir. Elə ona görə də bir qədər fərqli üsuldan istifadə edir. Həyat yoldaşından gizli boşanma üçün məhkəməyə müraciət edir. Məhkəmənin bu məsələ ilə bağlı evə göndərdiyi məktubları isə arvadından gizli qəbul edərək cırıb atır. Və beləliklə, Nazim Aytənin xəbəri olmadan ondan boşanır. 6 il boşanmış vəziyyətdə Aytənlə yaşayır, paralel olaraq isə başqa bir xanımla ailə qurur. Elə ona görə də evə gec gəlir, bəzən isə ümumiyyətlə, günlərlə Aytən onu görmür. 6 ilin tamamında bu zəmində yaranan mübahisələrin birində artıq Nazim hər şeyi etiraf edir və Aytəni illər öncə boşadığını, sahib olduğu mülklərdən isə ona heç nə verməyəcəyini bildirərək onu qovur. Çox çətin vəziyyətdə qalan Aytən yeganə çıxış yolu kimi vəkilə müraciət edir. Bildiyimiz kimi mülkü məcəllədə konkret müəyyən olunubdur ki, iddia müddətləri, demək, ümumi iddia müddəti 10 ildirsə daşımaz əmlakla bağlı müqavilələr 6 il və müqavilələr üzrə 3 il müddət müəyyən olunubdur.
nikah pozulandan sonra isə bilgah nikah dövründə əldə olunmuş əmlakda payların müəyyən olunması ilə bağlı müddət də müəyyən olunub 3 il. Aha, gəlin onu bir də xırdalayaq. Tamaşaçılarımız bizə qulaq asır. Çox vaxt bəzən bu cür, yəni əgər bu qədər zərgər dəyəkliyi ilə işləyən bir ər kiminsə qarşısına çıxsa, onların başına belə bir hadisə gəlməsin deyə, onun lap dəyəkliyi ilə ki, zaman kəsiyi nə qədərdir? Belə deyək də, ərlə var arasında olan nikah rəsmi qaydada, məhkəmə qaydasında və yaxud da ki, müvafiq icra hakimiyyəti orqanında pozulduqdan 3 il müddətinə onlar məhkəmədə və yaxud da ki, öz aralarında bu əmlakın bölgüsü ilə bağlı tələblə çıxış edə bilərlər. Aha. Əgər bu müddət nikah dövründə əldə olunmuş əmlak 3 il müəyyən olunubdur. Qanunvericilikdə yəni digər iddia müddətləri də var ki, demək daşınmaz əmlakla bağlı dedim ki, 6 il və ümumi iddia müddəti 10 ildir. Mütləq sübutlar təqdim olunmalıdır. Nəyə görə bu 3 ildən artıq müddətdə bu iddialar qaldırılır məhkəmədə? Məhkəmələr həmin müddəti üzürlü sayarlarsa, saydığı halda yəni həmin əmlak bölgüsü ilə bağlı tərəflərə baxıla bilər. Nə baş verdi? Bütün bu işlərdə necə etdin? İlk öncə o sizin qarşınıza çıxanda reaksiyanız nə oldu? Üzr istəyirəm. Deməli, qeyd edim ki, bu xanım bizə gəldi, şirkətə müraciət elədi və həmin işi biz icraatımıza götürdük və xanımla söhbət edən zaman bildiyiniz ki, biz orada bəzi sənədlər lazımdır ki, hansı ki, həmin sənədləri biz əldə eləməliyik ki, məhkəməyə verək. Biz xanımdan nikah şəhadətnaməsini istədik. Nikah şəhadətnaməsinin, belə deyək, əsli xanımda olmuşdu və o bizə bildirdi ki, yəni mənim yoldaşım amma boşanmaya verib və artıq 6 ildir boşanma olub, mən indi xəbər tutmuşam. Çox maraqlı oldu və belə başa düşdü ki, bu qadın heç o bildirişlərin də heç birini, yəni sual verəndə ki, və sənə heç bir məhkəmədə bir bildiriş gəlməyib, bir iddia ərizəsi ilə bir tanış olmuşsan, belə bir sənədlər sənə çatıb qəbul eləmişsən, ya yox. Xanım bildi ki, xeyr, mən heç dənə xəbərim olmayıb, heç bir bildiriş qəbul eləməmişəm məhkəmədə. Onda biz bir sorğu verdik, həm rayon üzrə poçta, yəni yerli poçta olan, qeydiyyat üzrə olan poçt şöbəsinə. Həmən poçtdan biz sorğuya cavab aldıq ki, xanımın yerinə öz həyat yoldaşı qəbul edib bildirişləri. Ha, imzanı həyat yoldaşı. Bəli, bir evdə qeydiyyatda olduğu üçün, bir evdə yaşayıblar, yəni nikahda olur və ona görə də xanımın xəbəri olmayıb və bütün bildirişləri qəbul edib götürüb. Məhkəmə də Mülki Prosesal Məcəlləsi 185-ci maddə var, tərəf iştirak edəmirsə məhkəməyə baxıb, yəni 3 il vaxt verirlər, gəlməsə, razı olmasa. 3 ay. 3 ay üzr istəyirəm, vaxt verirlər, razı olmasa, ondan sonra məhkəmə artıq nikahın boşanması barədə qərar çıxardı, pozulması normal. Ona görə də biz həm onu sübutu götürdük ki, yəni poçt şöbəsindən sorğunun cavabını aldıq. Buradan da qətnaməni rəsmi ərizə ilə müraciət elədik rayon məhkəməsinə. Həmin məhkəmədən də rəsmi qaydada, bildiyiniz kimi rəsmi qaydada qətnaməni qəbul edindən sonra bir ay müddətindən ondan apellyasiya şikayəti vermək hüququmuz var. Və biz onunla bağlı apellyasiya şikayətini verdik və hətta əlavə də iddia müddətindən bağlı da hazırlamışdır ki, sübut üçün, yəni orada əgər o müddətimiz bərpa eləməsələ və hansısa bir mübahisə yaransaydı, onda biz artıq bizim sübutlarımız var ki, yəni poçta həqiqətən də həyat yoldaşı tərəfindən hazırlıqlı getmişdir. Bəli, əlbəttə. Və çox qəribə məqam, mənə çox qəribə gələn məqam budur ki, boşandıqdan sonra 6 il müddətində o xanımla bərabər yaşamışdı. Digər, başqa bir tərəfdə digər bir xanımla ailə qurmuşdu rəsmi və onu başa salmışdı ki, mən bu müddəti o xanımla yaşamaq məcburiyyətindəyəm ki, o ev, bağ və maşın bizə qalsın. Və o 6 il müddəti onu heç nə şübhələndirməmişdi. Xanım bilirsiniz, xanım belə sadə bir Belə ev qadını olub, heç nədən xəbəri olmayıb, biz qanunu da bilmirdi açıq desək ki, yəni bilgəh nikah dövründə bu bölünür əmlaklar, bölünmür, mən oradan pay düşür, düşmür,
Yani onun ancaq o öz belə deyə öz övladlarını böyüdürdü, öz övladlarına baxırdı. Kişi işləyib, yani qazanıb, indi özü üçün nələrsə qoyub öz yerində. Amma qadının bu işlərdən tam heç xəbəri olmuyor. Yani hüquqi tərəfindən heç bir işdən maarifləndirmə belə deyə, yani heç nədən anlayışı olmuyor. Sadəcə bizim yanımıza gəldikdən sonra biz onu başa saldıq, yani bəzi etibarnamə ondan aldıq, müqavilə bağladıq. Və onun köməyinə belə deyək, bəzi sənədlər hansısa ki o əldə eləyə bildi, bəzi sənədlərdə bir sorğu verdi, əldə oldu ki, orada onun bir yenicat önündə daşınar əmlak, daşınmaz əmlaklar oldu. Yəni onları biz sorğu əsasında əldə eləyəndən sonra biz artıq onunla da bağlı bir yenicat önündə qazan əmlaklarla bağlı ailə qanunverici əsasında, yəni mülki məcəllə əsasında, yəni məhkəməyə şikayət verdi və ondan sonra həmin ümumi birgə nicat önündə əldə olunan əmlakları sübuta yetirdik və onun əsasında böyüdüm. Mən bir məqamı Ənal müəllim, Əşrət müəllim danışdıqca mənim beynimdə belə bir, mən bilirəm ki, o tamaşaçının da beynində ola biləcək bir sualdır. Böyük əksəriyyət kişilər boşayan məqamda əmlak bölmək istəmir ki, mənlə bərabər əmlak qazanmayıb ki. Yəni evdə oturan xanımı, əgər evdə oturubsa, artıq işləyən kişidir. Mən işləmişəm, qazanmışam, ev tikmişəm, maşın almışam. Mənlə birlikdə evdə pul qazan. Bu əslində belə deyil. Bunun açıqlamasını verərdiniz. Siz yəni bu qanunverici bu halda deyir ki, birgah nikah dövründə əldə olunmuş əmlaklar əldə olunarkən üzürlü səbəbdən tərəflərdən biri demək həmin əmlakın əldə olunmasına vəsait qoymamışsa və yaxud da ki, həmin əmlakın əldə olunmasına yönəlmiş vəsaitin əldə olunmasında iştirak etməmişsə. Bu üzürlü hal məsələ belə hallar sayılır ki, məsələn qadın olur, ev təsərrüfatı ilə məşğul olur, uşaqların tərbiyəsi ilə, onun inkişafı, təhsil ilə məşğul olur. Belə ki, evdar qadın olur. Bəli. Ev işlərini görür, kişi də çöldə işdə olur, gəlir əldə edir və həmin vəsait hesabına da onlar əmlak əldə edirlər. Mən doğru deyirsiniz, bir çox hallarda kişilər yəni o əldə olmuş əmlakı həyat keçmiş həyat yoldaşı ilə bölməkdən imtina edir, yayınmaq istəyir. Ona görə də məsələn bu cür yollara əl atır, çalışır ki, yoldaşı bilməsin, nikah dövründə əmlak alıbdır. Və yaxud da ki, əldə etdiyi əmlakı çalışır ki, başqa bir adamın adına sənədləşdirsin ki, gələcəkdə həyat yoldaşı ilə ayrılarkən həmin əmlak bölgü predmetinə çevrilməsi. Belə hallar olur. Onu sübut eləmək mümkün olurmu? Tutaq ki, mən birgə nikah dövründə başqa bir adamın adına nəyisə alıram ki, əgər işdi nəsə bir hadisə baş verərsə, nikah bölgü, əmlak bölgüsü olur. Belə hallar olur və biz məhkəmə mübahisəsi də üzr istəyirəm. Belə hallar olur. Yəni məhkəmə mübahisəsi olsa belə onu təsdiq etmək, sübut edici faktlar olmalıdır. Yəni o ağır məsələdir, ağır işlərdir, amma sübut edici faktlar olsa, həqiqətən real yəni sübut etmək mümkün olsa, onda bəlkə nəyisə bir əldə etmək. Sizin dediklərinizə tamaşaçılar indi baxırlar, onların çoxuna bu doğma olacaq bu məsələlər ki. Deyirəm, ona görə deyirəm ki, bu məqamları çox... Görürsən ki, oğlan ər alır qardaşının adına, anasının adına alır, atasının adına alır, amma öz adına almır, nə də həyat yoldaşının adına almır. Ona görə də belə hallar kütləvi şəkildə var. Amma məhkəməyə müraciət edib mübahisələndirsələr və sübut edici faktları ortaya qoysalar, onların əslində o qardaşın, bacının yox, bunların birgə nikah dövründə qazandığı əmlak olduğunu sübuta yetirə bilərlər. Çətindir, elə hallar çox çətin hallardır, yəni onu biz sübut etmək olur, amma mümkündür, yəni demək olar ki, mümkündür. Zülfiyə xanım, gəl kişilərimiz çox qınlamıyor, yəni biz kişilər də var ki, elə qadınlarının öz həyat yoldaşlarının adına çox əmlakları da alırlar, icazlarına da alırlar, elələr də var yəni həyatda. Elə ailələrdə belə mübahisələr demək olur, olmur da, mübahisə olan ailələrdən söhbət. Əlbəttə, heç kəs ailədə sığurtalanmır, sadəcə indi həyatdır da, yəni belə işlər də olur. Yox, mən qadınları müdafiə edən Ərşad mənə artıq kişiləri itham etmə deyə müraciət edir, çox qəribədir. Hüquqşünasız da, həyatdan Amma burada siz yenə də adət ənənənizə uyğun olaraq qadını müdafiə elədiniz və sübut elədiniz ki, kişi haqsızdır. Bunu mən demədim. Bunu sizin əməliniz dedi. Bəzən elə də ola bilər ki, görürsən, qadın qazın işləyər, gəlir əldə edər, amma bəzən elə hallarda olur ki, kişilər işləmirlər. Yəni, faydası işlərə məşğul olurlar, pis vərdişlərə quşanırlar, əldə olan əmlakı və yaxud da vəsaiti başqa istiqamətə xərcləyirlər. Bu üzürlü hal dedik, belə olan hallarda birgə nikah dövründə əldə olunan əmlakda da o qadının payı artırıla bilər. Yəni, bilər? Bəli, belə hallarda artırıla bilər. Bəs kişinin payı? Azaldıla bilər. Azaldıla bilər. Yəni, bu, uşaqlar da ana ilə qalsa o halda ananın mən payı artırıla bilər. Mən mütləq bir mövzu üzərində işləyəcəm. O mənim var beynimdə.
analar analıq məzuniyyətinə çıxdığı kimi, kişilərin də atalıq məzuniyyətinə çıxmağı var. Bəli, bəli. O barədə danışacaq ki, atalıq məzuniyyətinə necəsə, amma o. Bəli, amma o növbəti mövzulardan biri olacaq, mütləq o barədə danışacağıq. Bu gün isə Ərşad müəllimin nailiyyətinin sonuna baxaq. Nəticə necə oldu? Gəlin baxaq. Vəkil öz növbəsində bütün məsələləri analiz edir, məhkəmədən boşanma qərarını alır və evə gələn məktubları Aytəndən gizlətdiyini poçt vasitəsilə sübut edərək apellyasiya məhkəməsinə müraciət edir. Məhkəmə prosesi baş tutur və qərar qəbul olunur. Nəticə, məhkəmədə Nazimin Aytəni aldatdığı sübut olunur və qanunla evlilik müddətində əldə olunan mülklərdən Aytənə pay verilməsinin vacibliyi bəyan olunur. Sujetdə nəticəni gördük, bu doğrudan da bizim hüquqşünasların uğuru idi, amma bu demək deyil ki, insanlar elə bu vəziyyətdən istifadə edib, haradasa əli hüquqşünaslara çatmayan qadınların haqqını yiyə bilərlər və yaxud da əksinə, kişilərin haqqını yiyə bilərlər. Gəlin bir-birimizin haqqını yeməyək. Təşəkkür edirəm gəldiyinizə görə, Nağım müəllim sizə, Ərşad müəllim sizə. Həmişə yanımdasınız, həmişə köməyimi çatırsınız. Digər təşəkkürüm isə Sevilla Gözəllik Salonundadır. Nərmanov rayonu Azadlıq Prospekti 33 ünvanında yerləşir. Xarigə xanım başda olmaqla orada bütün işçilərə xüsusi təşəkkürümü bildirirəm. Gedin, başdan ayağa qədər sizi gözəlləşdirəcəklər, bu mütləqdir. Və bir də Türkan Türkel Moda evinə təşəkkürümü bildirirəm. Gözəl Türkan xanım özü kimi gözəl paltarlarla məni bəzəyir və Nərman Fekənli yaxınlığına getsə, siz də ürəyiniz istəyən paltarları ala bilərsiniz. Sizə də təşəkkürümü bir daha bildirirəm. Çox sağ olun ki, gəldiniz və inşallah gələcək verişlərdə də yanımda olacaqsınız. Amma mən son olaraq üzümü yenə tamaşaçılarımıza tuturam və mən hadisələrə baxıram, görürəm ki, bəzən insan mülk üçün, mal üçün canını belə verməyə hazırdır. Amma bir şey unutmayın, Allah bizə canımızı əmanət verdi, malımızı isə nəfsimizi sınamaq üçün verdi. Gəlin əmanətə nəfsimizlə xəyanət etməyək, Allah amanında.